Məmur özbaşınalığının qarşısının alınmamasının bir səbəbi var. Cəzasızlıq. Ölkədə cəzasızlıq mühiti hökm sürür. Onlarla yüzlərlə məmurun heç bir çərçivəyə sığmayan qanun pozuntusu ölkə mətbuatında dəfələrlə qeyd olunub. Ölkə rəhbəri də dəfələrlə o faktları etiraf edib. Niyə hələ də bəzi dövlət qurumlarında rüşvətə, özbaşınalığa yol verilir? Niyə harınlamış məmurlar var? Niyə insanlar süyni şəkildə hakimiyyətdən narazısalarlar? Aqçəbədi icra hakimiyyətinin başçısı Şahin Məmmədov və onun birinci müavini Rövşən Əhmədovdan yerli sakinlərin şikayətini dəfələrlə dərrc etmişik. Yaxın günlərdə yerli sahibkar, Aqçəbədi rayon sakini Etibar Quliyevin öz qanunu torpağında abadlıq işi və tikinti aparması üçün Rövşən Əhmədovun ondan 15000 dollar rüşvət tələb etməsi, bunu vermədikdə tikintini qanunsuz olaraq dayandırması ilə bağlı şikayəti yayımlamışdıq. Bütün monlardan cana yığılan Quliyev etibar Rusiyaya üst tutmuşdu. Baxmayaraq ki, öz hesabına xeyli abadlıq iş aparmış, yüzlərlə insana kömək etmişdi. 2009-cu ildən qanunla aldığı torpaqda işini davam etdirməyə mane olmuşdular. Bir neçə gün öncə vətənə qayıdan Etibar Quliyev elə Qırmızı Körpüdə saxlanılıb, polisə təhvil verilib. Səbəbi isə guya qanunsuz torpaq zəbtinə görə haqqında cinayət işi açılıb. Maraqlıdır. 2009-cu ildən aldığı qanuni torpağına görə necə oldu ki, 10 il sonra 2019-cu il aprel ayında cinayət işi açıldı. Yaxşı dey ki, polisin işi ona verilən tapşırıqdır. Tutub təhvil versin. Bəs rayon prokurorluğu, məhkəməsi hara baxır? Hazırda günahsız yerə həbs olunan Etibar Quliyevin yaxınları narahatdılar. Onlar qeyd edir ki, bu icra hakimiyyətinin sifarişidir. Necə ola bilər ki, bir həftə içində 10 illik torpağa görə cinayət işi açılsın və Etibara axtarış verilsin. Əgər bu torpaq Həqiqətən qanunsuz zəbt dolunubsa, niyə 10 ildə bunu görmürdülər? Bu həqiqətən də özbaşınalığın ən son həddidir. Sanki rayonun icra strukturları öz hakimiyyətləri və qanunları ilə işləyir. Dövlətin qanunları bunlara aid deyil. Etibar Quliyevin həbsinə görə rayon sakinləri etiraz aksiyası keçirib ölkə başçısı cənab prezidentə bu haqsızlıqları çatdırmaq istəyir. Rayon sakinləri hüquqlarını tələb edərlərsə icra hakimiyyəti həbslə onları hədəleyir. Cəzalanmalı şəxslər qala-qala günahsız bir insan niyə həbsə düşməlidir? Adieti qurumlar bu işi kökündən araşdırmalı, məsələyə tezliklə hüququ qiymət verməldir. Bir vətəndaş, zialı jurnalist olaraq hər zaman haqsızlığın əleyhinə olmuşam. Həmişə deyirəm ki, məmurlar özbaşınalıq edir. Özbaşına məmurlar Azərbaycanı tələyir. Onların qarşısına almaq lazımdır. Amma əsaslar olsun ki, belə məmurlar hələ də at oynadır. Bu cür məmurlar ağcəbədinə zəbt edib, rayonu öz mülklərinə çevirib. Ağcaqəbəddə sakinlər zülm içindədir. Onları özbaşına məmurların məngənəsindən qurtarmaq üçün həyəcan təbili çalınmalıdır.